Şair və jurnalist Anar Vəziroğlu vəkil Şəfiqə Nağıyeva ilə efirdəki qalmaqalından danışıb. Bu barədə Şir Qazı açıqlama verən Vəziroğlu söyləyib ki, məlum davadan sonra Nağıyeva ilə rastlaşmayıb. Pərdə arxasında hamı bəkdən danışır, amma ekranda çəkinirlər. O da siyasi səhvidir. Mənə çəkilişdən əvvəl su atmışdı. Mən də adekvat cavabımı verdim. Yəni bildirdim ki, cığırından çıxma. Yol budur. Dedim ki, hüquqi dövlətdə yaşayırıq. Məhkəməyə verə bilərsən, amma heç bir hüquqi addımı olmadı, olası da deyildi, çünki udmayacaq. Ondan əvvəl orada mən kimisə müdafiə etmişdim, həmin adamı məhkəmədə udmuşdu. Onda bir şirinlik qalmışdı, 3 məhkəməni qazanmışdı. Digər məhkəmədə bizim vəkilimiz qələbə çaldı, həmin Şəfiqə Nağıyeva uduzdu. Sonra heç rastlaşmamışıq. Əvvəllər deyirdi ki, hörmətim var və s. Sadəcə gərək ali təhsil ala biləsən, fərdi psixologiyanı bilmək çox çətin olur. Gərək hər adamın öz səviyyəsində danışmağa biləsən, jurnalisti, fəhlədi, çobandı, prokurordu, bunların hamısı ilə danışmağa biləsən, mənim nə ədavətim var, küsməmişəm deyib cavabını da alıb, mənim üçün fərqi yoxdur, salam verirəm, götürər, özü bilər, alar ya almaz. Qeyd edək ki, təsir dairəsi verilişində şair Nağıyevanın üstünə su atmışdı, daha sonra paylaşılan görüntülərdə isə bu münaqişəni birinci hüquqşünasın başlatdığı məlum olmuşdu.